Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində Bakı-Sumqayıt yolunun üstündə yerləşən yeni tikili 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir mənzilimiz dəyərli izləyicilər. Bina düz yeni tikilmiş, yeni xəstəxana ilə üzbəyizdir, mərkəzləşdirilmiş Xırdalan şəhərinin xəstəxanasına üzbəyizdir. Mənzilimizin ümumi sahəsi dəyərli izləyicilər 100 kvadratdır. Radyo suralı bir mənzildir. Gördüyünüz kimi mənzil çəkilişinə qonaq otağına başlamışıq. Zalı studiyadır. Belə bir mətbəxi var. Mətbəxin mebeli çox gözəl, bahalı və keyfiyyətlidir. Üstü mərmər qranitdir. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi burada pəncərə var. Həyətin qarşısına baxır. Mənzilimiz dəyərli izləyicilər həm nə qiymətə, həm də kredit yoluna satılır. Həm əşyalı, həm əşyasız. Əşyasız dəyərli izləyicilər nə qiyməti 130 min manatdır. Dəhlizdə olan bax gördüyünüz bu mebellər qalacaq əşyasız. Satış olan zaman. Kombisi qalacaq, mətbəx mebeli qalacaq. Əşyalı isə dəyərli izləyicilərimiz, bütün mebellər qalacaq. 140 min manatdır. Yalnız elektrik avadanlıqlar götürüləcək. Gördüyünüz kimi, dəhlizin giriş yeri mərmər qranitdir döşəməsi. Bura mənzilimizin gördüyünüz kimi dəyərli izləyicilər, solda belə bir sanuzel qovşaqlısı var. Nəzərə alasınız dəyərli izləyicilər, mənzilə işarəsi olmadığı üçün harasa biraz sərgəsizlik ola bilər. Mənzilimizin kreditlə qiyməti ilk ödənişi 50 min manat əşyasız, yəni bir yaxşılarım qalacaq. Əşyalı isə yenə bir yaxşılarım qalacaq. Əşyalı isə 60 min manatdır dəyərli izləyicilər. Aylığı 870 manatdır. 17 il qalıb, istəsəniz aylığı çox ödəniş edib, ilk ödənişi çox ödəniş edib, sonra da özürsün. Aylığını da azalda bilərsiniz dəyərli izləyicilər. Çox gözəl təmin edilmiş mənzildir, şəxsi yaşayış üçün təmin edilmiş mənzildir. Əşyalar da çox gözəl, bahalı, keyfiyyətli əşyalardır dəyərli izləyicilər. Burada mənzilimizin gördüyünüz kimi yataq otağısıdır, 3-cü otağıdır. Yataq otağından balkona çıxışı var. Dəyərli izləyicilərimiz gördüyünüz kimi belə bir bahalı mebellərdir. Şəxsi yaşayış üçün təmin edilmiş bir mənzildir dəyərli izləyicilər. Mənzilə dəyərindən çox, yəni satış qiymətinin dəyərindən çox artıq xərc çəkilib. Gördüyünüz kimi eyvanda trapı da var. Qaz sərqazı, kombi aparatı. Mərkəzləşdirilmiş xəstəxanadır, yeni tikilmiş xəstəxanadır. Monza Palazı, Bakı-Sumqayıt yolunun üstüdür. Gördüyünüz kimi 139 nömrəli marşrut xətti buradan keçir. 10 nömrəli orta məktəb, onun arxasında Dövlət Uşaq Basası, Riyaad Ticarət Mərkəzi. Dəyərli izləyicilər, çox gözəl bir yerdə yerləşir. Kanala abunə olub, bəyənişəsini like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Ətraflı məlumat üçün dəyərli izləyicilərimiz zəng edib qeyri-onlayn nömrələrlə əlaqə saxlaya bilərsiniz. Kanala daimi olaraq izləyin ki, satışa çıxan yeni mənzili və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Sizin də satışda hər hansı bir daşıma zəmanlaşınız varsa, bizimlə əlaqə saxlayıb satışına vasitəsi ola bilərik. Bugünkü mənzil təqdimatından bu qədər. Sağ olun, dəyərli izləyicilər.